Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Aziz Müslümanlar, hamınıza eləcə də özümü Allah'tan qorxmağa nəsiyyət edirəm. Qardaşlar, sual göndəriblər, o sualın cavabını vermək istəyirəm. Maraqlı sualdır. Sualda deyilir ki, xavaricilərlə, bidət əhli ilə münaqişə etmək, onlarla gedib oturmaq, münaqişə etmək üçün olar mı? Bu sualın cavabını təfsilatlı şəkildə vermək lazımdır. Ayələrin birində Allah Subhanahu wa Taala deyir ki, "Vəibədurrahmanillezina yemşun alal ardı haunan" وَإِذَا خَاطَبَهُمُ الْجَاهِلُونَ قَالُوا سَلَامًا Er-Rahmanın qulları, yani mümin qullar, o kəslərdir ki, onlar yeryüzündə təvazukarlıqla gəzib dolaşır. Cahillər onlara söz attıqda salam deyib keçirlər. Yəni Allahdan onlara hidayət diləyirlər. Bu ayədən aydın başa düşülür ki, əgər cahil insanlar sizi mübahisə etməyə, münaqişə etməyə dəvət edirsə, onlarla gedib vaxtınızı israf etməyə dəyməz. Onlara baş qoşmayın. Onlardan tamamilə uzaq durun. Digər bir ayədə isə Allah Subhanahu Taala buyurur ki, "Ud'u ilə səbili rabbike bil hikməti vəl məvizətil həsənə və cədilhum billəti hiyə əhsən." Rəbbinin yoluna hikmətlə dəvət et. Gözəl xütbə verməklə və mübahisə etdikdə gözəl tərzdə mübahisə et. Ədəb əxlaqla. Bu ayədən də aydın başa düşülür ki, bəzi yolunu azmış insanlar ola bilər ki, onlarla oturub mübahisə etməyə, onları susturmağa dəyər. Çünki əgər onları sustursanız, digər insanlar sizin haqlı olduğunuzu biləcək və haq yola qayıdacaq. Necə ki, Əli ibn Əbi Talib radiyallahu anhum xəlifə olarkən bir dəstə xavariz meydana gəlir. 12 minə yaxın xavariz olur. Bunlar xəlifəyə qarşı çıxır. Və Əli radiyallahu anhum İbn Abbas radiyallahu anhını onlarla münaqişə etməyə göndərir. İbn Abbas radiyallahu anhına gəlir onların arasına, onlarla oturur, onların etirazlarına cavab verir, onları susturur. Onların 3 etirazı olur. 3 etirazdan İbn Abbas radiyallahu anhına hər bir etirazı ayə və hədislə cavablandırır və bundan sonra 4000-ə yaxın adam onların arasından peşman olub, tövbə edib, onlardan uzaqlaşıb, Əli ibn Əbi Talib radiyallahu anhüya beyyət edir. Və ya Misirli xavarizlərdən biri, Misirdən gələn xavarizlərdən biri həc ziyarətində Abdullah ibn Ömar radiyallahu anhüyanın yanına gəlir. Onun məclisinə oturur, münaqişə edir, etiraz edir. Osman radiyallahu anhü barədə etirazını bildirir ki, Osman radiyallahu anh nə Bədirdə, nə də Uhudda iştirak edib, nə də Ridvan beyyətində. Yəni, üz döndərib, cəmaatdan uzaqlaşıb və bu səbəbdən də təkfir olunur. Xavaricilər onu kafir sayırdılar. İbn Umar radiyallahu anh onun cavabını verir. Cəmaatın arasında onu susturur. Deyir ki, Ali İmran surəsinin 155-ci ayəsində Allah Subhanahu taala xəbər verir ki, Uhud döyüşündə iştirak etməyənləri Allah Subhanahu taala bağışlayıb. Bədir döyüşündə isə Peyğəmbər sallallahu əleyhi və səlləmin qızı Ruqeyyə, yəni Osman radiyallahu anhın zövcəsi xəstə olduğundan dolayı Rasulullah sallallahu əleyhi və səlləm özü ona izin verir ki, getsin yoldaşına baş çəksin. Cihadda iştirak eləməsin. Və nəhayət
Ridvan beyətində Osman radiyallahu anh gedir müşriklərlə danışığa, həmin vaxt Peyğəmbər sallallahu aleyhi ve sellem 1400-ə yaxın sahabəsi ilə beyət etdikdə, düzdür Osman radiyallahu anh orada olmur, amma Resulullah sallallahu aleyhi ve sellem bir əlini qaldırır, deyir bu Osmanın əlidir. O bir əli öz əli ilə də o əli tutur, deyir ki bu da Osmanın beyətidir. Bu şəkildə İbn Ömər radiyallahu anhına həmin o Misirdən gələn xavarici otuzdurur yerinə, susturur. Bu da dəlildir ki, əgər bidət əhli, öz dəvəti ilə fəsad törədirsə, bu fəsadın qarşısını almaq üçün onlarla oturub münaqişə etmək vacibdir. Və ya misal çəkək, Həsənül Basrini, rahiməhullahı, xavaricilərdən olan İbnül Əşəs, yanında da özü ağılda olan bir neçə adam gəlirlər Həsənül Basrinin evinə. Deyirlər, səninlə söhbət etmək istəyirik. Təsəvvür edirsinizmi, Həsənül Basri bunları evinə buraxır. Evində onlarla oturub söhbət edir. Və qonşular, kənarda olan hər kəs bilir ki, filan kəslər Həsənül Basrinin evinə gəlib onunla evində oturub söhbət edirlər. Lakin heç kəs zənn etmir ki, Həsənül Basri onlarla eyni fikirdədir. O da xavaricilərin fikrindədir. Allah qorusun bu cür fikirdən, bu cür zənnən. İbnül Əşəs Həsənül Basri rahiməhullaha deyir ki, biz dəstə toplayıb Həccəcə qarşı vuruşmaq istəyirik. Bu haqda nə deyə bilərsən? Həsənül Basri rahiməhullah deyir ki, mən qətiyyən bunun əleyhinəyəm. Qətiyyən. Əgər sizin başınıza gələn müsibət, yəni Həccəcin əli ilə sizə olan o təziqlər etdiyiniz günahlara görədirsə, yəni Allah tərəfindən bir bəladırsa sizə, o zaman siz öz qılınclarınızla Allahın göndərdiyi bəlanın qabağını ala bilməyəcəksiniz. Yox, əgər iman əhlisinizsə və mümin olduğunuza görə Allahın sizə göndərdiyi bir sınaqdırsa, onu da səbir edin. Allahın köməyə gələndə dək səbir edin. İbnül Əşəs qəzəbli halda çıxır Həsənül Basrinin evindən və yanındakılara qəzəbli halda deyir ki, biz bu bədəsilə itaət etməyəcəyik. Diqqət edin, başa salır onları, lakin yenə də qəbul etmirlər. Və bu da dəlildir ki, kimisə susturmaq, münaqişə etmək icazəlidir. Və Həsənül Basri rahiməhullahın onlara verdiyi cavab sonradan hər tərəfə yayılır. Hamı bilir ki, Həsənül Basri onlara nə cavab verdi. Eləcə də misal çəkmək olar, böyük alimlərdən, məsələn, Malik ibn Ənəs rahiməhullahı dəfələrlə bidət əhlindən kimsə gəlib, ona əhl-i sünnə və cəmanın əqidəsinə müxalif olan bir ehtiqad barədə münaqişə etmək istəyib, hamısını otuzdurub yerinə, susturub. Məşhur hadisədir. Allahın istiva etməsi barədə gəlir, sual verir. Malik ibn Ənəs rahiməhullah deyir ki, istiva məlumdur. Yəni Allah ərşi üzərində yüksəlib, ucalıb. Keyfiyyəti isə məchuldur. Yəni heç kəsə məlum deyil. Bu haqda sual vermək bidətdir və buna iman gətirmək vacibdir. Sonra qəzəbli halda tələbələrinə deyir ki, çıxaram bunu mənim məclisimdən. Və ya məsələn Şafii rahiməhullah məşhur sözü var, deyir ki, mən 100 alimlə oturub münaqişə etməyə hazıram. Bir cahillə, amma vaxtımı keçirmək, vaxtımı boşa sərf eləməyə sərf etmək istəmirəm. Diqqət edin, 100 alim dedikdə o münaqişə etmək istədiyi insanların arasında yanlış əqidədə olan insanlar da ola bilər.
Həmçinin Əhməd bin Həmbəl rahimahullahı misal çəkmək olar. Mu'təsimin zamanında Mu'təsim ki, məcbur edir onu Qurana məxluq desin, o da demir. Mu'təsimin yanında olan o dövrün müftisi Əbu Duayət və onun tərəfdarları, bunlar hamısı kəlam əhli olur, mu'təzillər olur. Onlar münaqişəyə çağırırlar Əhməd bin Həmbəli. Saraya münaqişəyə dəvət edirlər. Rahimahullah tək gəlir və Mu'təsimin huzurunda onların hamısını susturur. Haqqı bəyan etmək üçün bidət əhlini susturmaq lazımdır. Yeri gəldikdə, lazım olduqda münaqişə etmək vacibdir. Və ya İbn Teymiyyə Rahimahullah Şamdan qalxıb gedir Misirə. Niyə? Misirdəki əşarilərlə münaqişə etməyə. Allahın sifətləri mövzusunda. Və münaqişə edir, onları susturur. Və bu, onların xoşuna gəlmir. Onlar Misir valisinə şikayət edir. İbn Teymiyyə rahimahullahı zindana atırlar. Bir müddət sonra Sultan Nasır gəlir. Onların hamısını həbs edir və İbn Teymiyyəni rahimahullahı zindandan azad edir. Həmçinin müasir alimlərdən biz misal çəkə bilərik İbn Baz rahimahullahı. Onun məsciddə keçirdiyi dərslərdə davamlı olaraq sorurlar iştirak edərdi, suallar verərdi ona, münaqişə edərdi, mübahisə edərdilər və şeyx onların hamısını boşasalar susturardı. Hətta bəzən şeyxin hər hansı bir sözündən onlar istifadə edər və deyərdilər ki, baxın, şeyx də biz deyəni deyir. Halbuki şeyx onlar deyəni demirdi. Şeyx rahimahullah haqqı deyir. Onlar isə onu öz bildikləri kimi yozurdular. Necə ki, Əli ibn Əbi Talib radiyallahu anh o zamanında onlar barədə nə demişdi? Yəquluna kəlimətül haqq uridə bihə batil. Haqq söz danışırlar, amma batil məqsədlər güdürlər. Yaxud İbn Üthəymin rahimahullah məsciddə dərs deyərkən onun dərsində də kifayət qədər, hətta deyilənə görə 30% surələr iştirak edirdi. Suallar verirdi. Bəli, o insanların fikirlərində çox yanlışlıqlar var. Bidətlər var. Və bu bidətləri zamanında, yerində düzəltmək vacibdir. Böyük alimlər də bunu daim edib, edir və edəcəkdir. Şeyx Albani rahimahullahın audiya dərslərinə qulaq asdıqda görürsən ki, dəfələrlə yanına cürəbəcürə əqidədə olan bidət əhli gəlir, münaqişə edir. Şeyx Albani rahimahullah onların hamısını susturur, dəlil-i sübutla və yola salır. Bu, təbiidir. Yəni, haqqı başa salmaq əhl-i sünnə və cəman olan alimlərin boynuna düşən öhdəlikdir, vəzifədir. Burada bir incə məsələ var. Kimlər ki, əhl-i sünnə və cəmadan olan elm əhlini, qardaşlarımızı, bidət əhli ilə, xavarizlərlə oturub onlarla münaqişə etməkdə ittiham edir. Əvvəla qeyd edək ki, bu ittiham yersizdir. İttihamı vaxt ola bilər ki, əhl-i sünnə və cəmadan olan elm əhli, bidət əhli ilə oturub söhbət edərkən, münaqişə edərkən, onların dediyi həmin o rəylə, o bidətlə razılaşsın. Desin, bəli, siz düz deyirsiniz. Onda bəli, biz deyərik ki, bu da onların tayıdır. Lakin əgər adam münaqişə edirsə, onlara haqqı başa salırsa, o zaman heç kəsin ixtiyarı çatmır, desin ki, düz eləmir. Çünki sahabələrdən tutmuş indiyə qədər İslam alimlərinin hamısı bu yolda olub. Bu şəkildə haqqı başa salıblar. Və əvvəldə dediyimiz ayələrə əsaslanaraq bir daha xatırladıram ki,
cahillərlə çənə boğaza çıxmaq, vaxtı israf eləməyə dəyməz və bu bizə əhl-i sünnə və cəmanın ilm əhlinə yaraşmaz. Lakin bidət əhlinin fəsad törədən, irəldə gedən, cəmaatı haqq yoldan azdıran fitnəkarlarının cavabını vermək hər bir ilm əhlinin boynuna düşən vacibini yerinə yetirməlidir. Üçüncü məsələ burada qalır ki, bunu bəziləri efir qarşısında etmək istəyir. Bax, bu yanlışdır. Peyğəmbər sallallahu əleyhi və səlləmin səhih hədisi var, deyir ki, kim elmi alimlərlə rəqabət aparmaq, yaxud səfihlərlə höcətləşmək və ya insanlara özünü göstərmək üçün öyrənərsə, Allah subhanət hələ onu cəhənnəmli edər. Və mən də hamımızın adından Allaha dua edib deyirəm, Allahümə ərinəl haqqa haqqan varzuqnə tibəə və ərinəl batilə batilən varzuqnə çinəbə. Allahım bizə haqqı haqq olaraq göstər və bizi haqq yola yönəlt. Ha belə batili batil olaraq bizə göstər və bizi o batildən uzaq elə. Subhanək Allahümma və bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyik.